başlayacağı günü bir xalq olaraq gözləyirdik. Həmin günü daha böyük həsrətlə, təşnə ilə gözləyənlər də var idi. Birinci Qarabağ savaşını keçmiş veteranlar. İllərdir toplaşmış qisas hissini susturmaq müşkilə çevrilmişdi. Nəhayət, həmin gün gəldi. Onlar hərbi mundirlərini geyinib yenidən cəbhəyə yollandılar. Bugün həmin şəxslərdən biri haqqında danışacağıq. Polkovnik leytenant, Kobra ləqəbli şəhidimiz Xeyrullah İbrahimov haqqında. Kobra ləqəbli İbrahimov Xeyrullah. Hər kəs onu elə tanıyırdı. Oğlumun da adı Xeyrullah, atamın adını qoymuşam da. Hərdən zarafat eləyirdi ki, mən sənin atanam, sözümdən çıxma. O sonunu düşünən qəhrəman olmaz məsələsi var. Xeyrullah müəllim qətiyyən ehtiyat eləmirdi. Qətiyyən ancaq və ancaq irəli baxır. Özü də deyirdi ki, həmişə mənə də şəxsən dəfələrlə deyirdi ki, vaxtımız çox azdır. Özü mənə tarih, vaxtımız azdır. Neyin yürüyüsə tez eləməli idi. Elə bir şəhid olan günündə erməni saytları biz baxdıq. Hamısında yazdı ki, Uniştojun Kobra. Hamısı sevinirdi. Şəhidimizin evinə ziyarətimiz onun doğum gününə təsadüf etdi. 50 yaşı tamam olurdu. 50 illik ömrünün böyük hissəsi hərbi sahə ilə bağlı olan Xeyrullah İbrahimovu doğmaları ilə birgə andıq. Olduqca qayğı keşiydi. Hər gün demək olar ki, məni zəng edib xəbər alırdı, soruşurdu. Məndə tez-tez baş ağrıları olurdu. Çox vaxt anama deyirdim ki, mama gizlət ondan özünü pis olurdu o eşidəndə ki, mən başım ağrıyır, ya özümü yaxşı hiss eləmirəm. O qədər can yanan insan olub o. Xalidə xanım deyir ki, oğlunun gələcək peşə yolunu özü müəyyənləşdirib. Nəinki peşə, elə ömür yolunu da. Xasiyyətcə soyuqqanlı olduğunu deyən Xalidə ana, oğlunun Ximelnitska Ali Artilleriya Məktəbinə daxil olduğunu öyrənəndə sevinə bilmir. Sanki gələcəkdə baş verəcək hadisələr elə həmin gün ananın gözünün önündən keçir. Mənim oğlum Naxçıvanski qutardı, onda imtihanı burada verirdilər, burada təyin edirdilər kimi pixotiyə düşüb, kim artilleriyə düşüb. Burada bu düşdü Ximelnitskidəki artilleriya institutuna qəbul oldu. Mən, inanın mənə, elə bil bu günü mən görürdüm. Həmin vaxtda bu günü gördüm. Bax, barmağı kəsilən adam necə ürəklə hönkür-hönkür saatla ağlayır. Bax, elə bil mən bildim ki, mənim balam onun üçün hazırlanır. Çox hündür boylu idi. Quranı əzbər bilirdi. Hardan desəydin, oradan biliyi var idi. Sonra Ximelnitskiyə getdi, burada Naxçıvanskini qutardı, göndərdilər o Ximelnitskiyə. Orada mən getdim, prisyaqı qəbul edəndə, ora getdim. Dərslərini əla qiymətlərlə oxuması Xeyrullah İbrahimova parlaq gələcək vəd edirdi. Təcavüzkar düşmənlərimizin elan etmədən başladığı işğal müharibəsi gənc zabitin bütün planlarını dəyişir. O başa düşür ki, vətənə lazımdır. Mənə zəng elədi, dedi ki, ana, bəs məni burada saxlamaq istəyirlər, yaxşı əla qiymətlərlə oxumuşdu. Bəs mən amma qalmıram. Dedim ki, elə müharibə təzə başlayıb, akademiya bir il, iki il olur da, qal oxu günə. Dedi, yox, orada müharibə, mən qala bilmərəm. Birinci Qarabağ müharibəsində bir neçə dəfə qəlpə yaraları alan artilleriyaçının başına düşmənlər pul mükafatı qoyurlar. Buna baxmayaraq, həmin illərdə onlar niyyətlərinə çata bilmirlər. Birinci müharibədə onu 3 gün, 5 gün evə göndəriblər. Onun hərbi paltarlarının istadan döngümək üçün, inanın mənə, mən olmuşları danışıram. Tamam vanna qan içində olurdu. Bir dəfə dedim, ay oğlum, bu nədir? Dedi ki, ana, soruşma. Dedim, yox, denə. Dedi ki, mənim dostumu, elə oldu ki, biz mövqələri qoyanda dostumu vurdular, başı getdi. Mən deyir, onun başını belə cəylədim, bitişdi, isti-isti deyəndə tam ayrı olmasında deyir. Onda deyir, mənim bütün paltarlarım qanım. Mən onu deyir, dəyişməmiş, məni bu vəziyyətə görə pis vəziyyətə düşmüşdü. Onda onu evə bıraxdılar. Narahatçılığımız olur deyə, ancaq o özü bizə təsəlli verirdi ki, mən arxa cəbhədiyəm, mən artilleristəm,
Böyle özü bize ürək dirək verirdi ki, narahat olmuyum məni barədə. Dedi ki, bir dəfə, ana, artırıyla bilirsən nə deməkdir? Mən düşməndən ən azı 25 kilometr uzaqda olurum, sən arxayın yat, dur. Mən deyir, özü də təyin edirəm mövqələri, mən atmıram ki, orada bir əsgərlər var, onlar atırlar. Yenə o ilə belə narahat dedim, amma o qədər yox. Artıq birinci müharibədən sonra mən elə bilirdim ki, mənim balama o güllə dəyməz deyirlər, mənim balam onlandı. Artıq sonradan bu fikirlər yarandı mənimlə. Xeyrullah İbrahimovun həyatında ən önəmli hadisələrdən biri ümumilli lider Heydər Əliyevlə olan görüşüdür. Elə ailəsi üçün də Gəncədə baş tutmuş həmin görüş unudulmaz xatirələrdən biridir. Ona işindən razı olduğunu bildirib və ona da söyləyib ki, sən gələcəyin Əliyağa Şıxlinskisən. Və işində fərqlənmə medalını özü şəxsən onun təqdim edib. Axıra qədər işini gördü, hərbi hissə komandiri vəzifəsinə qədər ucaldı. Ondan sonra onu o hərbi hissə komandiri olmaqdan əlavə, o işlədiyi yerdə, məsələn, Gəncədə 20 ilə qədər işləyib. O hərbi hissə komandirliyindən savayı, o həm də o bölgənin artilleri reisi vəzifəsi də daşıyırdı. Zarafatçılıq deyib gülən idi. Amma öz işçiləri, özü kim, demək kimin komandiri ol, onu barədə çox zəhimli, çox tələbkar olubdur. Əsgərlərinə dəyər verən insan idi. 40 yaşı tamam olandan sonra təqaüdə çıxan Xeyrullah İbrahimov yalnız müharibənin başlayacağı günü gözləyir. O inanır ki, həmin gün mütləq gələcək. Pensiya çıxanda dedi ki, ana, mən pensiya çıxmaqla deyil ki, mən nə vaxt müharibə oldu, vətən mənimdir, mən gedəcəyim. Qarabağ müharibəsinin, vətən müharibəsinin başlanacağının həsrətində olduğunu həmişə dedi, torpaqlarımızın azad olmağı həsrətində olduğunu həmişə dedi. Xeyrullah İbrahimov peşəsində nə qədər sərt olsa da, ailəsi, övladları üçün mülayim ata, kövrək qəlbli həyat yoldaşı idi. Mən sizə dərəm, baxmayın. Bax! Ata kimi çox mərhəmətli, həddindən artıq bizə cana yaxın. Demək olar, məsələn, evdə bacıma mənimlə üzüldüyümüzü görən kimi əlindən gələn eləyirdi ki, biz çəyən olaq. Ata kimi çox gözəl idi. Fəxr edirəm ki, elə bir adamın oğluyam. Bu da day-day. Gözəl kebablarımızın baş memarı. Möhtəşəm, Xeyrullah İbrahimov. Bunları biri sonra baxanda elə maraqlı olacaq. Xeyrullah İbrahimov onkoloji xəstə olan ömür gün yoldaşını həyatda saxlamaq üçün əlindən gələn hər şeyi etməyə çalışır. Onun qulluğunda durur, müalicəsi üçün ölkə xaricinə yollanır, hətta bir il ərzində oruc da tutur. O səhər 5-də dururdu. Onun xörəklərin bulyonlar hazırlayırdı, özü hazırlayırdı. Uşaqlarının xörəyini hazırlayırdı. Sonra çıxırdı da, müəyyən bir işlər görürdü, çıxırdı bayrə. Özü heç vaxt qoymaz uşaqlar ona qulluq eləsin. Həyat yoldaşının vəfatından sonra özünə gələ bilməyən Xeyrullah İbrahimovu, oğlu Türkiyədə ali məktəbə qəbul olandan sonra onunla birlikdə qardaş ölkəyə üz tutmaq fikri ayağını saxlayır. Ata özündə deyildi. Mama rəhmətə gedəndən sonra mən atanı ağlayan görməmişdim. Mama da demək olur özündə olmadı, hər gün ağlayırdı. Ki, mamaya qarşı olan bağlılığı həddindən artıq çox idi. Bunu hətta özü belə demişdi ki, mən anavızı sizdən çox istəyirəm. Bir neçə dəfə mənə dedi ki, İlham, mən dözə bilmirəm onsuz. Yəni, sevgi dolu insan idi, belə deyək. Yəni, ətrafında olan hər bir insana ancaq sevgisini göstərirdi. Hətta mən onunla mərzə girmişdi ki, universitetə daxil olmağıma görə. Qabağıma şərt qoymuşdur, 85 bal kesməsən, universitetə getməyəcəksən. Mən də ona görə 86 yıxdım.
Ötən ilin iyul ayında düşmənin Tovuz rayonuna təcavüzü nəticəsində general-mayor Polat Həşimov və polkovnik İlqar Mirzəyevin şəhid olması Xeyrullah İbrahimova çox təsir edir. O, zabitlərin dəfin mərasimində iştirak edərkən APA TV-nin sualında cavablandırır. Həmin vaxt Xeyrullah İbrahimovun ağlına da gəlməzdi ki, bir neçə ay sonra öz məzarı da məhz bu xiyabanda olacaq. O, hərbi hissənin bayrağını o götürürdü. Əməliyyat bölməsinin rəisi idi. Çox bilikli, savadlı bir insan idi. Allah yerini cənnət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnşallah biz torpaqlarımızı alacaq. Nəhayət ki, həmin gün gəlir. Təqaüddə olan Xeyrullah İbrahimov doğmalarının etirazına məhəl qoymadan cəbhəyə yollanır. Vətən məni çağırır deyən zabiti keçmiş iş yoldaşları da sevinclə qarşılayırlar. Bəzən mənim özümə də deyirlər, sərt insansın. Mən vətən üçün böyütmüşəm oğlu. Amma indi düzdür, vətəni müdafiə eləmək üçün zamanı idi. Amma mənim artıq o vəziyyətdə, o yaşda deyiləm, onun balalarına yiyə çıxım. O mənada biraz etiraz elədi. Dedim, oğlum getmə, mənim gücüm çatmaz olar. Dedi, yox, məni heç kəs saxlaya bilməz. Müharibə başlayan günü dedi ki, mən önce ağırdı, bizi də, dedi ki, təş qoydu, bizi getdi. Dedi ki, vətən sizdən önəmlidir. Biz yalvardıq ona ki, bizi buraxma da, bizim sənə ehtiyacımız var. Dedi, dövlətində mənə ehtiyacı var. Xeyrullah İbrahimovu cəbhədəki vəziyyət, açıq-aşkar üstünlüyümüz çox sevindirir. O, keçdiyi iki müharibəni müqayisə edir, cəbhə yoldaşları ilə təəssüratlarını bölüşür. Bütün silahlardan, silahların texniki xüsusiyyətlərinə görə çox yüksək səviyyədə istifadə etmə qabiliyyəti var idi. Artilleriya taktikasını çox gözəl bilirdi, mən sizə deyim, həqiqətən. Yəni, onun planlaşdırdığı artilleriya zərbələrindən düşmən canlı qüvvəsi, yəni qaçıb heç bir dindacı da gizlənə bilmirdi. Pulemetlər da burada deyir. İşte pulemet. Oyun birilə danışdı bir hərbiçi. Qardaşım onun komandiri olub da, Hindosu komandirdi qardaşa. O dedi ki, qayıtdı ki, deyir, gələndə görüşdüm o ilə beş komandir ora-bora deyir. Söhbət elədi. Dedi ki, bəs mən bura bir şəhid olmağa gəlmişəm deyir. Övladları ilə şərtləşdiyi kimi hər gün telefonla əlaqə saxlayır. Ondan narahat olmamalarını tapşırır. Hamı 50 yaşlı, dünya görmüş zabitin qələbə ilə sağ-salamat geri dönəcəyinə inanır. Hər gün bacım zəng edirdi ki, görsün şeydir, nə tərdi, necədir. Hər gün zəng edirdi. Ata bacıma söz vermişdi ki, narahat olma, şəhid olmayacaq, heç nə olmayacaq mənə. Hər gün zəng edəcəm, zənglər bu vaxtında götürəcəm. Hətta elə olurdu ki, bacım gecə saat 2-də belə zəng edirdi ki, görüm necədir. Həmin gün Xeyrullah İbrahimovun oğlu Anarın doğum günü idi. Belə məqamlarda daim öz həssaslığı ilə seçilən ata oğluna zəng edir. Amma Anar gözlədiyi təbriki eşitmir. Atasının həmişəkindən fərqli olaraq daha gərgin olduğu hiss olunur. Oğlu ilə danışıb təbrik eləməyib ad günü. Nəsə qanı qara olub həmin günü. Mən də nigaranan deyirəm, uşağın ad günü deyir. Nə əcəb bu təbrik, çox diqqətçi adam idi, çox. Təbrik eləməyib, çıxıram bayırdan zəng eləyirəm ki, başa salın ki, uşağı təbrik elə. Görəm götürmür ki, axşam olub. Artıq elə bir ki, mənə necə hissədiyimi, artıq duydum ki, artıq mənim balam yoxdur. Qızıma dedim ki, İlhamin, bugün o gün deyil, mənim balam yoxdur. Orada bir yüksəliyi vardı, təxminən 1000 metr yüksəliyində olan yüksəliydi. Biz neçə gün bundan qabaq oranı azad etmişdik. Mən orada, mənə bir Xeyrullah müəllim mühafizəçi qrup vermişdi. Oradan, artilleriya cəhətdən düşmənin yerlərini aşkar eləyib, koordinatla Xeyrullah müəllim ötürürdüm. Və gecə saat səhərə yaxın, saat 4-5-ə kimi biz onları orada bütün yerlərini aşkar eləyə məhv elədi. Haradan səsləri gəldi, haradan maşınların səsləri gəldi. Mən dərhal ötürürdüm, dərhal da sərrast atəşlə Xeyrullah müəllim oranı vurdururdu. Demək olar ki, bir neçə mövqeləri dağıldı. Maşınlar Xocavənd istiqamətinə, Qırmızı Bazardan Xocavənd rayon istiqamətinə qaçmaqlarını müşahidə elədik. Sabahsı gündə Xeyrullah müəllim səhər saat 10-da, təxminən 10-un yarısı gəldi mən olan yerə. Amma təəssüf, düşmən qrupları sızmışdı bizim sol tərəfimizdən, biz olan yeri aşkar eləyib. Yəni, bizə atəşlə, bizim komanda məntiqinə atəş zərbəsi indirdilər. Orada Xeyrullah müəllim, bir də polkovnik Məmmədov Sadiq şəhid oldu.
Mən və briqada komandiri də yaralandıq. Həmin günü bir yalan olsa, 150-200 dənə, 25-ə də çox zəng elədim. Danışmışdım saat 12-də onunla, 12 qalırdı, danışmışdım. Həmin gün bir saat sonra demə şəhid olurdu. Biraz keçdiydim, ürəyimin eşit olmuşdu, yığıram. Bugün Xeyrullah İbrahimovun övladları təhsil alır, çalışırlar. Amma bir ildə hər iki valideynini itirmiş gənclər hələ də toparlana bilməyiblər. Qızı İqtisad Universitetini qutarıb. Deməli, onu yaxşı savadına görə tamojniyə özləri dövlət tərəfinə çağırıb işə götürdülər. Sonra ki, oğlum rəhmətə getdi. İcra hakimi, Xətai rayon icra hakimi mənim nəvəmi orada deməli məktəblər üzrə icraçı işə götürdü. İndi amma hərbi şöbəyə götürür, məktəblər indi işləmir də. Mən sevindim ki, yəni mən söhbət oldu ki, evimə yaxın olsun, da nigaran qalmayım. Yəni, oğlu da Sakarya Universitetinə daxil olur, amma onlayn-la oxuyur. İndi atasının ilindən sonra icazə verirlər. Yəni bir il onlayn, sentyabrda getməlidir 15-indən sonra. Bir ay icazə alacaq. Ondan sonra gedəcək orada qalıb, qalan demək, təhsilin başa vurmağa. Böyük itkidir onun. Düz o şəhadətə ucaldı, müqəddəs zirvəyə ucaldı. Amma onun təcrübəsi, onun o gərək qələbəni görməliydi. Həqiqətən də bu sevinci, düz onun ruhu görür, onun ruhu yaşayır o sevinci. Amma cismən də gərək onu yaşayardı. Mən bircə ona təəssüf edirəm ki, onu yaşamadı. Şəhadəti ilə doğmalarını, döyüş yoldaşlarını, göz yaşlarına boğan Xeyrullah İbrahimovun Şəhidlər Xiyabanındakı məzarı hərbçi dostlarından and yerinə çevrilib. Demək olar ki, düşmənə böyük itkilər verir. Düşmənin çox sayda topunun texnikasını məhv edir. O, şəhadətindən sonra vətən uğrunda Xocavəndin azad olunmasına görə medalları Azərbaycan bayrağı ordeni ilə təltif edilib.